Bildirim ki, Göygöl rayonu Həsən bəy Zərdabi küçəsində bir aydır içməli su gəlmir. Ayaq yoluna tökməyə su tapmırıq. İçməyə belə suyumuz yoxdur. Kanalımıza Göygöl rayon sakini Emin Şərifov müraciət edərək bildirir ki, onların yaşadıkları küçədə bir aya yaxındır ki, su gəlmir. Şikayetçi bildirir ki, kimin imkanı varsa su maşınıyla su alır, pulu olmayan isə susuzluqdan əziyyət çəkir. Problemlə bağlı su idarəsinə məlumat versə də, oradan su daşıyan avtomobilin olmadığını bildiriblər. Şikayetçi aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Mən Şərifov Emin Mübarizoğlu, Göygöl rayonu Aydın Hacı küçəsi 89-da yaşayıram. Bildirim ki, Göygöl rayonu Həsən bəy Zərdabi küçəsində bir aydır içməli su gəlmir. Evdə iki körpə uşaq vardır, paltarları yuyulasıdır, özlərini yundurmaq lazımdır. Ayaq yoluna tökməyə su tapmırıq, içməyə belə suyumuz yoxdur. Eyni zamanda Göygöl rayonu Aydın Hacı küçəsi 89-da da su yoxdur. Kimin imkanı var su maşını gətirir, bizi kimləri də evdə susuz qırılasıdır. Yaranmış çətinliklə bağlı Göygöl su kanal idarəsinə müraciət etsəm də su maşının olmadığını bildirirlər. Hətta Azərsuya dəfələrlə elektron məktub göndərmişəm. Problemim yenə də həll olunmayıb. Xahiş edirəm bizə köməklik göstərəsiniz. Ümidim sizədir.